Zəngilandan Naxçıvana, oradan da Türkiyəyə və Avropaya yol açılacaq. Prezident İlham Əliyev rayon ictimaiyyətinin nümayəndələri ilə görüşündə belə deyib. Turizm, kənd təsərrüfatı, nəqliyyat, logistika, ətraf mühitin qorunması və insanlar üçün şəraitin yaradılması istiqamətində işlərin görüldüyünü diqqətə çatdıran dövlət başçısı onu da vurğulayıb ki, şəhərin baş planı təsdiq olunandan sonra inşaat işlərinə start veriləcək. Zəngilanın yeni dövrü başlayır və şəhərin baş planı artıq hazırlanır. Bir xarici şirkət müsabiqədə qalib gəldi və hesab edirəm ki, yaxın aylarda bu baş plan təqdim ediləcək. Bütün bu təbii gözəlliyi nəzərə alaraq müasir, çox gözəl bir şəhər qurulacaq və kəndlər də həmçinin, və siz də bilirsiniz ki, bütün azad edilmiş torpaqlarda birinci ağıllı kənd layihəsi məhz Zəngilan rayonu həyata keçirilir. Bir ayında Ağalı kəndinin təməli qoyuldu. Bugün mən bura gəlməzdən əvvəl tanış oldum. İşin gedişatı ilə artıq bəzi binalar hazırdır. Və çalışacaq ki, gələn il əvvəli, bəlkə də bu ilin sonu artıq Zəngilanları Zəngilana köçürməyə başlayaq.